Sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi. Bu səhərdə bizim proqramımızın əməkdaşları sizin üçün maraqlı bir proqram hazırlayıb ki, səhəriniz daha xoş olsun əzizlərim. Mən vaxt itirmədən qonaqlarımızı təqdim etmək istəyirəm sizə. Gəlin təqdimata keçək. Bizim sevimli aktrisamız bu səhər çağının qonağıdır. Mehriban xanım xoş gəlib, səfa gətirib. Mehriban xanım həm bizim sevimli aktrisamızdır, həm Respublikamızın əməkdar artistidir, həm prezident mükafatçısıdır. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Və belə deyək, sənətlər, peşələr müxtəlifdir, amma elə peşələr, elə sənətlər var ki, onlar çox nadir insanlar məşğuldur o peşələrlə. Nadir peşələrdəndir. Bax, o peşələrdən biri də elə prodüserlik sənətidir ki, o işlərdə məşğul olan Sultan Mustafayevdir. O da proqramımıza gəlib səhər-səhər. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun və hörmətli bizim tamaşaçılarımız, daimi izləyicilərimiz səhər-səhər ola bilməz ki, səhər çağında bir musiqili qonağımız olmasın. Musiqili qonağımızı təqdim etmək istəyirəm. Səhər çağı proqramının ən sevilən dostlarından biri olan Aslan Hüseynov gəlib, xoş gəlib, səfa gətirib. Sabahınız xeyir olsun. Arada kaş olmayaydı. Sana bəxş etdim qərənfil güllər. Benim ürəyim tək kaş solmayaydı. Məni tərk etmə, unudub getmə, unudub getmə. Mən oldum ey gülüm oduna yana. Mənim qismətimdə bu axır zaman çarəsiz dərdlər, kədər, qəm oldu. Məni tərk etmə, unudub getmə, unudub getmə. Məni tərk etmə, unudub getmə, unudub getmə. Təşəkkür. Minnətdarlığımı bildirəm. Sabahınız xeyir, buyurun gəlin ərsiniz. Zöhrə xanım, xoş gəldiniz. Səfa gətirdiniz. Necəsiz? Sabahınız xeyir, yaxşıyam. Xoş gördük hamını. Sizin hər birinizi xoş gördük, hər biriniz xoş gəlmişsiniz. Amma ayrı-ayrılıqda bilmək istəyirəm, görüm səhər-səhər kimin əhval-ruhiyyəsi necədir? Mehriban xanım, necəsiz? Valla yaxşıyam da. Mehriban xanım hər zaman formadadır, hər zaman. Yaxşımışam ki, yatıb yuxuya qalarım. Can, amma indi heç yata bilməyəcəksiniz, indi oyanacaqsınız özdə necə? Siz necəsiz Sultan? Çox sağ olun, minnətdaram. Mən də bütün lider kanalı izləyicilərini hər kəs salamlayıram. Hər vaxtları xeyir olsun. İndi bilirəm ki, dünyanın hər bir yerindən bizləri izləyirlər.
salam olsun bütün dünyada yaşayan Azərbaycanlılara. Çox gözəl. Bütün həmvətənlərimizə Səlam olsun. Sabahı xeyirlərə açılsın, Amin. hər bir işləri rəvan getsin, canları sağlam olsun və sabahlarını məhz Lider televiziyasının səhər çağı proqramı ilə açsınlar. Aslında siz də yaxşısınız. Mən Baxın, siz mənə təqdim ediniz ki, ən əziz, yaxın dostlarımızdan biri. Mən də təbii ki, belə bir proqramı özümə yaxın bilirəm və həmişə sevinirəm siz dəvət edəndə. Biz incidik Bu günlərdə Ad günüdür. bu günlərdə Sultanım. Ona məkan Sultanın çox ad sağ günüdür. olun. Biz bəli. Hamımızın dostudur, gözəl insandır. Çox sağ olun. Ürəyi istədiyi kimi yaşasın, canı sağlam olsun. Amin. Dərdi bəla görməsin. Amin. Sultan, Amin, amin. xoşbaxt ol. Mən bugün doğrudan da fəxr edirəm ki, bugün mənim əslində mən belə təntənəli ad günlərimi qeyd eləməyi sevmirəm. Sadəcə bugün fəxr edirəm ki, Bugün ekskluziv olaraq bəli, qeyd eləyirik. böyük sənətkarlar, Təntənəli də belə böyük baxsın. şəxsiyyətlərlə bir yerdəyəm və əlbəttə ki, ölkənin doğrudan da sevilən, seçilən kanallarından biri olan Liderdəyəm və minnətdarlığımı bildirirəm hər kəsə. Təşəkkür edirik. Əgər doğrudan da öz sevincli gününüzü deyir, ad günü insanın həyatında doğrudan da önəmli gündür. Lider televiziyasında əgər bunu siz belə deyək, tamaşaçılarla öz sevincinizi, sənət dostlarınızla paylaşırsınızsa, 2015-də təzə başlayıb görün də axırında Neçə nələr yaşındır, olacaq, neçə yaşındır? nə proyektlər Sonra xanım olacaq. 30 yaşım bugün tamam Ay oldu. Allah, yaxşı qalmısan. 30. Maşallah. Doğrudan yaşın hər bir çağı gözəldir. İstər 30 olsun, istər 40 olsun, 50 olsun. Yubileydir ya. Əsas odur ki, hər zaman Yubileydir. dostların arasında olasınız, seviləsiniz. Ümumiyyətlə, bax, elə bizim çox hörmətli sənət insanlarımız bir aradadır. Prodüserlik sənətindən gəlin bir balaca söhbət edək. Maraqlı sənətdir. Həqiqətən hörmətli tamaşaçılarımız, siz də mənimlə şərik olarsınız ki, bu sənəti biz belə deyək, son illər müstəqillik dövründən sonra tanımağa başladıq. Ondan əvvəl bu sənət haqqında biz sadəcə olaraq mətbuatda eşidirdik ki, xarici ölkələrdə hər bir müğənninin, belə deyək, onun işləri ilə məşğul olan, onun inkişafında müstəsna xidmətləri olan bir kəs var. Və o insanın adı prodüserdir. Mənim üçün maraqlıdır. Bu prodüserlik sənətini biz dünya təcrübəsində olduğu kimi Azərbaycana gətirdik, yoxsa özününkiləşdirmişik, bunu da eləmişik Azərbaycanlı sayağı. Mən istərdim ki, əvvəl məndən böyük sənətkarlar öz fikirlərini Buyursunlar, mən hamıya şamil edirəm bu sualı. Valla Buyurun. mən deyəndə sözü belə kəskin deyirəm, amma çox adamlar inciyir. İndi bilmirəm Sultan necə deyəcək, mən şəxsən deyirəm ki, Azərbaycanda o hələ yoxdur. Hələ bizdə inkişaf elə. Bu mənim özüm fikrimdir. Bəlkə Aslan deyəcək, yox, səhvsən, Zöhrə xanım deyək, səhvsən. Yəni, mən öz subyektiv fikrimdir ki, Azərbaycanda o hələ yoxdur. Yoxdur, yoxsa... İnkişaf eləməyib də o dediyimiz xaricdə gördüyümüz və bildiyimiz kimi Azərbaycanda yoxdur. Yaxşı, Mehriban xanım, biri var nöqtəsini qoyuruq ki, inkişaf eləməyib, yoxdur. Biri də var deyirik ki, bu inkişaf mərhələsi keçir. O Bilirsiniz, prodüser konsertlər təşkil eləməlidir. İndi bizdə quruluş elə qurulub ki, konsertdən pul qazanmaq mümkünatı yoxdur. Xalqın əlinə baxırıq da, toy şənliklərinə. Toy şənliklərini təşkil eləməlidir. Öncə indi bilmirəm, çünki uzaqlaşmışam hər şeydən də. Amma öncə prodüseri, valla mən görürdüm, elə ancaq sumkasını daşıyırdım müğənninin. Bunun Sultana aidiyyatı yoxdur. Çünki mən Sultanla 2007-ci ildə Amsterdamda tanış olmuşam, Novruz şənliklərində. Amsterdamda. Hər halda Avropada yaşayan bir insan daha gözəl bilər ki, prodüserlik nə deməkdir. Mən üzr istəyirəm, yəni Sultanı daha yaxın deyəsən mən tanıyıram. Çünki neçə ildir ailəvi dostuq Sultan. Sultanın gözəl ailəsi var, anası, babası, nənəsi, bacısı, hamısını salamlarıq buradan. Salamlarımızı yetiririk. Salamlarıq və Sultanın yaxşı prodüser olmağını mən bilirəm. Çünki mənim konsertimi Çində təşkil eləmişdi, Pekində. Sonra Amsterdamda olmuşam, Sultanın konsert dəvət elədiyi konsertdə. Belçikada, Brüsseldə eləyib mənim konsertimi, Düsseldorfda eləyib konsertimi. Yəni mən olmuşam və görmüşəm ki, 3 dəfə səhv eləmişəm, yoxsa 4 dəfə olmuşam Sultan. Konsertlərinizi təşkil eləyib. Bəli. Və görmüşəm ki, biz təşkil doğrudan da çox yaxşı vaxt konsert deyirlər. Nədir, onun formulası nədir? Konsert çox vaxtı balaca restoranda 10-15 nəfər yığılır, amma bu elə konsert deyil idi. Bu tamaşaçı gəlib, əyləşib, konsertə gəlmişəm dinləməyə. Amsterdamda 1000-dən çox adam idi. Bilirsiniz, bu prodüserlik sənəti çox böyük bir sənətdir. Çox böyük bir. Sadəcə əfsuslar olsun ki, indi çox dostlarımız, tanışlarımız indi həl-hazır baxırlar efirə. Mən 17 ildə xaricdə yaşayıram. Eyni vaxtda da Azərbaycanda da fəaliyyət göstərirəm. Sadəcə
mən bu sənətə 2002-ci ildən gəlmişəm. 24 dənə Avropada konsertlərin təşkilatçısıyam. Şükür Allah bugün dövlət səviyyəsində, beynəlxalq səviyyələrdə konsertlərim olub. Azərbaycanın ən bahalı, belə deyək də, brend müğənnilərindən çalışmışam, konsertlərini təşkil etmişəm. İndi sayısam müğənnilər çoxdur. Amma prodüserlik elə bir sənətdir ki, Azərbaycanda əfsuslar olsun ki, bunun inkişafı yoxdur. Və bugün prodüserlər elə bir, belə deyək ki, yerə gəlib çatıb ki, artıq müğənninin əlinə baxır. Yəni müğənni toya gedirsə, məclisə gedirsə, deyək ki, məsələn 100 manat alırsa, 20 manat verir prodüserə. Amma siz onu prodüser adlandırırsınız. Xeyr, mən mənim elə deyək ki, onun köməkçisidir də. Bəli, əgər o 100 manat alırsa, 20 manat ona verirsə, bu prodüserlikdən, yəni o peşəni buna şamil eləmir. Bilirsiniz, mənim ən çox yaralı yerimdir hardasa. Mən bunu dəfələrcə başqa kanallarda, başqa verilişlərdə demişəm. Bu sənət necə ki, aktyorluq, necə aktrisalıq, müğənnilik, necə konservatoriyada vokal dərsləri var. Bu da böyük bir məktəbdir. Şəxsən mən bunun təhsilini xaricdə almışam. Və mənim beynəlxalq dərəcədə diplomum var ki, yəni mən o diploma hörmət edib o sənətlə məşğulam. Amma Azərbaycanda valla belə deyim, mən bu məsələ haqqında çox verilişlərdə olmuşam. Prodüser yoxdur. Belə deyək, hər halda Avropada təhsil almışsınız, düzdür? Yəqin ki, kurslara getmişsiniz. Kurslara yox, universiteti bitirmişəm. Universiteti bitirmişsiniz. Deməli, bu sənəti, bu peşəni, peşə kimi Azərbaycanda inkişaf elətdirmək sizin çiyninizə düşür. Biz jurnalistlər və ya aktrisalar eləməyəcək kimi, Mehriban xanım eləməyəcək. Deməli, yenə, belə deyək, günahı heç kimdə axtarmayın. Özümüzü axtaraq. Yox, bilirsiniz, mən bu sənətdə inkişaf elətdirmək istəyirdim. Biz, məsələn, burada məktəb açmaq istəyirdik. Kursunu istəyirdim. Amma o qədər insanlar bizə təzyiq elədilər ki, bu sənət əhlindən olan insanlar, elə müğənnilər də artıq imkan yaratmadılar ki, biz inkişaf eləyik. Ona görə mən sadəcə onsuz xalq tanıyır. Hələ ki, yarımçıq qalıb deməli işlər. Yarımçıq qalan, inşallah. Aydındır. Bu arada, hörmətli tamaşaçılarımız, mən məmnuniyyətlə Elmi Tibb Mərkəzlərinin adını çəkmək istəyirəm. Bütün həkimlərimizi səhər-səhər salamlayıram. Səhhətində problemi olan bizim soydaşlarımız müraciət edə bilərlər Elmi Tibb Mərkəzinə. Mən bir neçə həkimin adını çəkmək istəyirəm. Xüsusilə xanımların nəzərinə Xədicə xanımı çatdırmaq istəyirəm. Hörmətli xanımlarımız, əgər siz də hələ ailənizdə sonsuzluqla bağlı problem yaşayırsınızsa, buyurun müraciət edin Xədicə xanıma. Xədicə xanım Respublikamızda tanınan məşhur ginekoloqlardandır. 40 ilə yaxındır ki, bu sənətlə məşğuldur. Çox mütəxəssis həkimdir. Müraciət edə bilərsiniz. Biz hər zaman arzu edərik ki, sizin hər birinizin evinizdən körpə səsi gəlsin. Buyurun Elmi Tibb Mərkəzinə müraciət edə bilərsiniz. Təşəkkürlər Elmi Tibb Mərkəzinə. Keçid alıram Dinamik Yapı, Memarlıq və Dizayn şirkətinə. Evlərinizin dizaynını, təmirini, hətta tikintisini belə həvalə edə bilərsiniz Dinamik Yapı şirkətinin mühəndislərinə, sənətkarlarına, ustalarına. Telefon nömrələrini diqqətinizə yetirmək istəyirəm. 012-569-2573, 055-788-47-83. Qoy sizin də evləriniz ürəyiniz istəyən kimi zövqünüzə uyğun təmir və dizayn olunsun. Hal-hazırda keçid alırıq reklamlara. Reklamlardan sonra yenidən söhbətimizi davam etdirəcəyik. Sağlamlığınızı Elmiyyət Tibb Mərkəzinə və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək.
ki eşkimizlə gəncləşəsən qoca ana. Doğmadır, əzizdir ananın laylası, ilkin nəğməmizdir ana laylası. Bir coşqun dənizdir biz kiçik damlası, müqəddəs dünyadır ana dünyası. Ey oğullar bilək gərək anamızın qədrini onun o ağ saçlarından alaq torpaq ətrini biz. Doğmadır, əzizdir ananın laylası, ilkin nəğməmizdir ana laylası. Bir coşqun dənizdir biz kiçik damlası, müqəddəs dünyadır ana dünyası. Duyaq ana dünyasını, o hikmətin mənasını. Sevək doğma yurdumuzu, anamızın anasını. Doğmadır, əzizdir ananın laylası, ilkin nəğməmizdir ana laylası. Bir coşqun dənizdir biz kiçik damlası, müqəddəs dünyadır ana dünyası. Ey oğullar bilək gərək anamızın qədrini onun o ağ saçlarından alaq torpaq ətrini biz. Doğmadır, əzizdir ananın laylası, ilkin nəğməmizdir ana laylası. Bir coşqun dənizdir biz kiçik damlası, müqəddəs dünyadır ana dünyası. Doğmadır, əzizdir ananın laylası, ilkin nəğməmizdir ana laylası. Bir coşqun dənizdir biz kiçik damlası, müqəddəs dünyadır ana dünyası. Təşəkkür Zöhrə xanım, təşəkkür edirəm. Musiqisi Məmməd Bağırzadənin. Allah qəni rəhmət eləsin. Çox sağ olun. Və mən elə buradan mən Sən hər gün danışsan da qoy biz də danışaq. Bir dənə qoy deyim sonra. deyim, Sultanın mamasını təbrik edirəm İradə xanımı doğrudan da. Onun şərəfinə oxudum. Onun şərəfinə deməli Sultan İradə xanım sizin şərəfinizə Zöhrə xanımdan xahiş elədi ki, məhz bu mahnını səhər-səhər sizin üçün hədiyyə eləsin. Təşəkkür edirəm. Ananızın da əllərindən öpürəm. Mən Solmaz nənəyə də salam deyirik. Amma mən fürsətdən istifadə çox sağ olun. Çox sağ olun ki, analar üçün gözəl ifa oxudunuz. Allah rəhmət eləsin Məmməd Bağırzadəyə, qəni-qəni, ruhu şad olsun və bütün anaların əlindən öpürük. Analar bizim baş tacımızdır. Allah Taala bizi analarsız eləməsin. Ölən analara da Allah rəhmət eləsin, qəni-qəni. Mən bilirəm ki, Gülər xanım məni izləyir. Öpürəm, bağrıma basıram, sevginizin qarşısında baş əyirəm. Çox sağ olun. Təşəkkür edirəm. Doğrudan da mənim anam, hörmətli tamaşaçılarımız, belə deyək, Mehriban xanımın vurğunudur. Mehriban xanımı çox sevir. Hər dəfə də mənə deyir
deyir ki, görən kimi öpürsən onu yanaqlarından mənim salamımı yetirirsən. Öpdü. Qucaqladım, öpdüm. Əlbəttə bugün doğrudan da Zöhrə xanıma, Aslan bəyə, Mehriban xanıma minnətdarlığımı bildirirəm ki, belə bir gözəl gündə mənim belə deyək həyatda ən xoş günlərimdən biri olan ad günümdə mənlə bir yerdə yəni Lizer kanalına sonsuz minnətdaram. Belə bir şərait yaratdığına üçün əlbəttə başda siz olmaq. Bilirsiniz, yaxşı insanın hər zaman ətrafında dostları olur. Vay o gündən ki, o dostları sən itirəsən, bir-bir həmişə möhkəm saxlayın dostlarınızı. Bugün Azərbaycanda gəlin prodüser sənətə yenidən qayıdaq. Ümumiyyətlə prodüseri deyirlər ki, bir müğənnini, yəni bu hələ müğənni deyil, bu insan hələ tanınmır. Gözəl səsi var, təhsili var və prodüser o müğənnini başlayır tanıtmağa. Ondan əsl müğənnidir. Biri də var ki, artıq bu müğənnidir. Belə deyək, Azərbaycanda belə eşidirikdə. Bugün, məsəl üçün, Aslan, sizə şamil eləmirəm, yəni sizin üzərinizdə. Eləyə də biləz, problem yox. Aslan kimlənsə işləyirdi. Məmməd adında bir prodüserlə işləyirdi. Bəli, 3 ildir işləyirlər. Aha, media yazdı ki, Aslan bugündən etibarən Həsən adlı bir prodüserlə başladı işləməyə. Yəni bizdə belədir. Prodüserlər hazır müğənni, yəni hazır məhsulla işləyirlər. Bilirsiniz niyə? Çünki hazır məhsul onlara artıq pul gətirir. Amma prodüserluq sənəti odur ki, sən bir müğənni üzərinə bir məbləğ qoyub onun üzərindən pul qazanmalısan. Bu işi görmüsünüz? Mən görmüşəm deyəndə ki, mənim ixtisasım başqadır. Yəni mən Azərbaycan mədəniyyətini, mən konsert prodüserəm əsasən və 15 ildir ki, Avropada Azərbaycan mədəniyyətini təbliğ edirəm. Artıq 8 ilə yaxındır ki, öz prodakşımın altında fəaliyyət göstərirəm. Şükür Allaha ki, bugünə qədər, yəni belə deyək ki, burada məsələn Zöhrə xanımla işləməmişik. İnşallah bu il 2015-ci ildə Mənlə işləməm. Mehriban xanımla. Bu il yəni İşləməm Zöhrə xanım. Xeyr. İndi Zöhrə xanım ifa edirdi mahnını, mən də gözəl əl çaldım. Necə görünürdü ikimiz? Gözəl. Valla mən əlim Xaçı təşkil, aparıcı mənəm ifaçı Zöhrə xanım. İnşallah. Yəni bilirsiniz, çox insanlarla çalışmışıq, çox insanlarla yol birliyimiz olub. Amma mənim üçün prodüserluq sənəti böyük bir sənətdir və onun qiyməti yoxdur. Necə ki, bugün məsələn sənətkarlar var, prodüserluq da elə bir sənətdir. Yəni dünya miqyasında, yəni dünyada, Avropada, Amerikada əsasən prodüserlər pul qazanırlar və onların hesabına müğənnilər albomları ilə, konsertləri ilə, təşkil elədiyi promotion konsertlərlə və yaxud albomlarla elə pul qazanır. Amma əfsuslar olsun ki, Azərbaycanda o zəifdir. Başa düşdüm. Ümumiyyətlə, bax, bir müğənni, deyirsiniz, Avropada konsertlər təşkil eləyirəm. Tanınan eləmişsiniz. Yəni, bugün də davam eləyirsiniz. Bəli. Tanınan bir müğənninin orada afişalarını vurub pul qazanmaq mənə gəlir ki, asan da olar. Amma o məsuliyyət olar ki, bir cavan bir müğənnini... Yox, mən bir dənə sizə sözüm. Yəni, tamaşaçı yığmaq, bilet satmaq baxmaq. Mən yeganə bəlkə də ki, Avropada konsert təşkilatçıyam ki, hər zaman mənim konsertlərimdə afişalarda da belə hörmətli sənətkarlar olub və onun yanında cavan kadrlar, yəni gənclər də olub. Cəlb eləmişsiniz konsertə. Nəyə görə? Mən hər zaman deyirəm ki, gənclərə dəstək olmaq lazımdır. Yəni, bir var ki, gedib maddi olaraq, mənəvi olsa da belə, mən onlara dəstək olmuşam. Bugün bəlkə də bir 70 dənə gənc müğənni, gənc ifaçı var ki, mən onları Avropa heç görməmişdilər. Yəni, belə desək, Avropa səhnəsində olmamışlar, amma mən onları dəvət eləmişəm, təmənnasız. Yəni, ümumiyyətlə səhnədə böyük bir olmayanlar sənətkarlarla... Mən şəxsən afişalara baxırdım Sultan, bu axırıncı konsertlər Avropada. Çoxlarını tanımırdım, mən Azərbaycanda ola-ola, doğrudan tanımırdım. Və bu da məsuliyyət da. tanınmışa nə var ki, konsert eləməyə, afişana yapışdırsın, hamısı gəlir. Aslan Hüseynov, bilirsiniz ki, artıq pərəstişkarlar var, gələcəklər. Avropada fonoqram oxumaq yoxdur ya. Canlı oxumaq lazımdır. Onlar fonoqram sevmir. Fonoqrama sevə... Mahnılarımıza daha çox Azərbaycanda da üstünlük fonoqram verirlər. sevmirlər. İndi tamaşaçı neynəsin ki? Yox, toylarda indi fonoqramı ilə insanlar Sevdirirlər burada. İstər-istəməz. ayıbdır Allah'a. Baxam, dayandı. Baxam, aktrisa üçün necə düşünürsünüz? Aktrisanın prodüseri var. O necə kömək eləyə bilər aktrisanın inkişafı üçün? Nə eləyə bilər? Məsəl üçün. Valla mən olur. Hollywoodda Bir də görürüz aktrisanın prodüseri oxudu. Aktrisa başlayır oxumağa. Mən lazım. Mütləq prodüsera da oxumalıdır. Mən Başqa lazım, mən əlacı yoxdur. oxumuram. Mən Aslanı 15 ildir tanıyıram, prodüser. Yadında da Aslan biz seçkin məntəqələrində konsertlər verirdik. Aslan prodüsersüz idi. Onda hələ çox elə məşhur da deyildi. Çox zəhmətlə, əziyyətlə. İndi də prodüserimiz var, özünün gəlib çıxdı bu mərhələyə. Köməkçi var da, yəni prodüser. Mən başım üçün bir dənə soruşum da sən. Bəyəm o xaricdə prodüserlər o məsələn Aslanın telefonu götürür ki, buyur, nə deyirsən? Belə şey var. Xeyr.
Ya da özü götürür deyir, Telefon aslan daşıyanıdır. mənim deyil. Prodüser telefon özləri daşıyandır. telefona cavab verirlər ki, mütləq şəkildə köməkçilərə cavab verir. Burada bizdədir. Bir damcı tanınır. Dünən o şeydir, restoranda 10 manat oxuyurdu. İndi bu gün 100 manata gedir. O da 3 dənə adam götürür. Ay nə olub? Sən dünən son Əslində zamanlar- deyirlər ki, bu onların Dünən- prestiji. Yo, niyə var? Nə prestiji? Belə yaradırlar. Mən eşənlərində son zamanlar Şəkil fikir verirəm. yaradırlar. Bir 3-4 ay bundan qabaq. Görürəm ki, bir məclisdə oturmuşam, gözəl bir möhtəşəm Şadlıq sarayında. Görürəm ki, müğənni təqdim edirlər. Ondan qabaq bir 4-5 dənə dəxilsiz insanlar zala daxil olur. Adam qorxur ayaq. Özü də iri cüssəli. Qorxuram. Ya da bir Bilirəm ki, dərd də var, bəlkə- kişi müğənni axıranla gəlir. Yox, indi ola bilər. Yox, ola bilmə, Niyə olmamalıdır. olmaz? Niyə? Hansı Kimdən rəqəmdə qorxursan? ola bilər? Nədən Harda ola qorxursan? bilər? Yox, bilirsiniz, Axıran, mən bir yoxdur. açıq etiraf Məsələn, edeyim. harda Yox, ola bir bilər? dəqiqə. Mən deyəcəm harda Açıq ola bir bilər. şey deyim. Vaxt lazımsan olub ki, ki, mənim də elə bir Azərbaycanda qalmaqallarım olub ki, mənim də ehtiyacım olub ki, axıranını gəzmək. Yəni ona mən pis baxmıram. Amma sadəcə Azərbaycanda çox belə necə şişirdilər, qabardırlar. Şəkil yaradırlar da özləri. Şadlıq sarayında əyləşib, bizə 500-600 nəfər toy gedir, şıdırğı toy gedir. Bir də deyir ki, müğənni təqdim edir. Ondan qabaq 10 nəfər girir zala, sonra müğənni, cılız bir müğənni qorxur. Allah haqqı, mən bir dənə gülməli söz deyəcəm sizə. Bir Biabırçı verilişdən birindeydim, deməyəcəm harda. Allah haqqı, heç baxsın, bəlkə o it dəftərində adı yox deyə. Allah, belə baxdım, belə İçəri bir dənə girdi, yadında. oğlanlardı, 3 dənə belə baxırsan, dedim, yağın bunlar verilişə gəl. Dedim, sən, onlar kimdir? Dedi, onun axranası. Dedim, ben bu kimdir? Nəçidir bu bəyəm ki? Bunun axranası, şirkət müdürüdür, Belə şeylər olur, fabrikantdır. proqramlara gələndə belə şeylər Bir də- olur və bu arada hörmətli tamaşaçılarımız davam eləyəcək. Sultan söhbətimiz davam eləyəcək, amma icazənizlə mən Elmə Tibb Mərkəzinin bir daha adını çəkmək, vurğulamaq istəyirəm. Hörmətli tamaşaçılarımız, mən Elmə Tibb Mərkəzinin bir neçə şöbəsinin adını çəkmək istəyirəm. Xüsusilə cərrahiyyə şöbəni diqqətinizə çatdırmaq istəyirəm. Əgər sizin də hər hansı bir cərrahi əməliyyata ehtiyacınız varsa, Elmə Tibb Mərkəzində fəaliyyət göstərən və məşhur cərrah Elman Əzimovun rəhbərliyi altında fəaliyyət göstərir və Azərbaycanın elə ən tanınan cərrahları da bir araya toplanıb müraciət eləyə bilərsiniz. Diqqətinizi onu yetirmək istəyirəm ki, bizim hal-hazırda Azərbaycanlı belə deyək ki, səhhətində problemi olan vətəndaşlarımız daha çox pul xərcləyirlər və deyək ki, Türkiyənin, Avropanın bir çox klinikalarına gedirlər. Amma diqqətinizə onu çatdırmaq istəyirəm ki, bugün Avropanın əməliyyat otaqlarında hansı tibbi son texnologiyadan istifadə olunursa, eyni texnologiya bugün Elmə Tibb Mərkəzinin cərrahiyyə şöbəsində də istifadə olunur. Mütəxəssis həkimlər də öz yerində. Ona görə heç siz özünüzə, ailə üzvlərinizə əziyyət verib xarici ölkələrə üz tutmayın. Buyurun, Elmə Tibb Mərkəzinin cərrahları hər zaman yolunuzu gözləyir. Təşəkkürümüzü bildiririk və Dinamik Yapı Memarlıq və Dizayn şirkəti haqqında danışmaq istəyirəm. Bu şirkətin əməkdaşları, mühəndisləri, sənətkarları sizin onlara təklif elədiyiniz bağ evinizi, evinizi, ofislərinizi həm klassik üslubda, həm də modern üslubda çox gözəl təmir və dizayn edə bilərlər. Buyurun, müraciət eləyin. Telefon nömrələrini qeyd edin. 012 569 25 73 055 788 47 83. Təşəkkür edirik Dinamik Yapının mühəndislərinə və mən Baykan kompi sistemlərini də sizin diqqətinizə yetirim, əzizlərim. Götürürsünüz şəxsiyyət vəsiqənizi, yollanırsınız Əhməd Rəcəbli 69D ünvanına. Sizdən heç bir arayış tələb olunmayacaq. Ürəyiniz istəyən kombiləri, istər Türkiyə istehsalı olsun, istər Avropa istehsalı alırsınız, gətirirsiniz evinizə və belə deyək, onların öz ustaları gəlib sizin evinizdə bütün bunları yerləşdirəcəklər. Evinizin hər tərəfində eyni qaydada istilik olacaq. Bu da ki, sağlamlıq deməkdir. Hal-hazırda isə reklamlar izləyirik. Sağlamlığınızı Elmət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tipli aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək.
gözler qaş altından süzülər, kipriklərdə cərgə düzülər. Qara gözlər qaş altından süzülər, kipriklərdə cərgə düzülər. Qaşın çəkər yazıq canım üzülər, qaşın çəkər yazıq canım üzülər. Getmə yarım, getmə yarım, getmə. Getmə yarım, getmə yarım, getmə. Etmə eli qapar məni, xar məni, xar məni. Oğlan deyir yar səni, yar səni, yar səni. Getmə eli qapar məni, xar məni, xar məni. Oğlan deyir yar səni, yar səni, yar səni. Təşəkkür. Mənə elə gəlir ki, belə müğənniyə Əhval-ruhiyyəmiz. Əhval-ruhiyyəmiz. Sonuncu mahnı da Məmməd Bağrın idi. Prodüserlər, sonuncu mahnısı. Sözləri Əliağa Vahidin. Prodüserlər gərək növbəyə yazılsınlar ki, belə bir müğənni ilə mən işləyim. Çox sağ olun, çox sağ olun elədirsə. Amma ilk mahnını da istərdim deyəm kimin mahnısıdır, lirik bir mahnı ifa elədim. Çoxları şoka indi düşəcək, deyəcəklər ki, necə yəni.
Əlikram Bayramovun mahnısı idi. Sözlərdə musiqisi də. İlk oxuduğunuz İlk oxuduğum lirik. İfa eləyib bu mahnını? Oxumuşam, yazmışam ki, anonimdir. Bilmədim kimin mahnısı idi. Siz onun hüquqlarını Zəng elədi, Əlikram zəng elədi mənə ki, ay Aslan, həyatımda bir dənə mahnı yazmışsın, sözün musiqisini, hər şey özüm. Nə olar o mənim adım orada deyərsən dedik. Salamlayırıq onu və çox gözəl bir mahnı idi. Çox gözəl, gözəl də ifa elədiniz. Ümumiyyətlə, Azərbaycanda konsert təşkil eləmək. Yəni, müğənnilərin bilirəm ki, hər biri bunu istəyir. İndi Zöhrə xanımın dediyi kimi el şənliklərinə gedirsiniz. El şənliklərində düzdür, elə olur ki, hətta 600-700 nəfərin qarşısında ifa eləyirsiniz. Bilirəm, onun da özünün çətinlikləri var. Çünki konsertə gələn tamaşaçı ilə el şənliyində olan tamaşaçının arasında fərq var. Konsertə gələn əyləşir, bilir ki, onun repertuarını dinləyəcək, onu sevərəkdən gəlir. Heç kəsi zor gücülə gətirib kimisə konsertində əyləşdirə bilmərsən, düzdürmü? Amma el şənliyi tamamilə başqadır. Bir konsert təşkil eləmək bu qədərmi çətindir? Yəni, çox ara verərəkdən bunu eləyir bizim müğənnilərimiz. Müğənnilərin ən yaralı yeridir məncə. Bilirsiniz, mən özümdə təşkilatçı olmuşam konsertlərin. Qırğızstanda yaşayanda ora, yəni Azərbaycandan müğənnilər dəvət edirdim. Nisə xanımın konsertini təşkil eləmişəm orada. Sonra Özbəkistanda dostlarım, oxuyanların, məsələn, Yulduz Usmanova ilə 3-4 konsert bir yerdə olmuşuq. Nəsibə xanımın konsertini təşkil eləmişəm, Abdullah İvan orada. Və gördüm ki, çətindir. Bilirsiniz necə? Azərbaycan diasporaları, Allah ulu öndərimizə rəhmət eləsin, indi bu həmrəylik günü olub, yəni haradasa birləşmə var. Qabaqları, elə bir şey yox idi. Yəni bir diaspora, bir ölkənin Azərbaycanlıları bölünmüşdü 3-4 yerə. Məsələn, bu cəmiyyət olaraq bölmüşdü. Və bu cəmiyyət əgər o ifaçısını dəvət edirdi, bu birdəki olan cəmiyyətlərdəki insanlar gəlmirdi. Yəni belə deyək, bu dövr qaldı keçmişdə. İndi elə deyil. İndi çoxdan mən elə şeylərdən məşğul deyirəm, konsertlər özüm gözləyir. Sultan elədiyi konsertlərə gedirik, görürəm ki, orada da problemlər yaranır əslində. Yəni olmamalıdır belə şey. Hamımız Azərbaycanlıyıq, hamımız. Məsələn, Nisə xanımın konserti olanda Qırğızstanda Azərbaycanlılar hamısı gəlmişlər, Nisə xanım şən mahnı oxuyurdu, hamı ağlayırdı. Mən də indi orada yaşadım o vaxt. Dedim, niyə ağlayırsınız, siz deyirəm, niyə ağlayırsınız? Dedi ki, inanmırıq ki, Nisə xanım gəlib burada o həmən mahnıları. İndi hal-hazırda bu Sputnik antenlər var, Azərbaycanın bütün demək olar kanalları. Dünyada yayımlanır, bəli. Əsasən də Lider kanalı. Eləcə də Lider kanalı, bəli. Lider kanalı doğrudan da neçə illər də artıq, bəlkə bir 15 ilə yaxın. Bəli, xeyli müddətdir, bütün dünyada yayımlanır, bəli. Yayımlanır və inan dünya Azərbaycanlıları bu dəqiqə bizi izləyirlər. Mən elə bir sizin icazənizlə Rostova buradan salamlarımı göndərirəm. Bu dəqiqə bizi İsveçdən baxırlar, Malmə şəhərindən. Orada bütün dostlarımızı salamlayıram. Özüm yaşadığım... Yəni sizin dostlarınız deyirsiniz, əslində bizim soydaşlarımızdır, bizim həmvətənlərimizdir. Dünyanın dörd bir tərəfində yaşayan bizim həmvətənlərimizə hər səhər biz səhər çağından salamlarımızı getiririk bizi izləyənlərə. Deyirəm ki, prodüser sistemindən danışırsınızsa, qoy bir dənə söz də deyim də. Valla mən kaşka bir imkanım olaydı. Gedərdim xaricdən bir dənə o yaxşı prodüserlərdən birinə belə pul verərdim, nə mənada indi ha. Verərdim, gələrdim bura. Sən mənə pul verdin, Merbağa. Yan bir elə. Eləyəydim, sözün bir qulağı. Görə sözün məğzi nədir? Gələrdi bura. Bizim bu teatrlarda da bir baxardı teatrlarımıza. Azraman demirəm, neçə teatrımız var Azərbaycanda onlara. Və gözəl tamaşalar seçərdi və bunu dünyaya da aparardı belə. Bizi də apardı. Bu nə qədər ola bu müğənni? Qastrol səfərlərinə. Amma Mehriban xanım, qastrol səfərlərinə gedir axı bizim teatrlarımız. Dünya arenasında xeyr. Xeyr. Bilsən, necə olur biz ola hamısını, biz ola yaxşı tanıyırıq. Yəni Rusiyaya, Türkiyəyə gedir bizim bu teatr. Allah hamını ürəyincə verir. Mən istəyirəm ki, Biləcərdən o yana çağda biraz da. Yeganə bəlkə də ki... Mehriban xanım, Biləcərdən o yana çoxdan çıxmışıq. Çıxmışıq, bəzi var. Çıxmışıq, qastrol səfərlərinə. Mən dəfələrlə belə deyək, mediadan oxuyuruq biz. Gürcüstana çox gözəl səfərlər olur. Türkiyəyə səfərlər olur. Xarici ölkədir də. Rusiya şəhərlərində səfərlər olur. Mehriban xanımın dediyində həqiqət var. Bugün bizim rəssamlarımızın sərgiləri Parisdə, Londonda göstərilir. Rəssama qurbanım, onun ayrıdır sənəti, bizim sənət ayrıdır. Hər halda belə deyək. Külük döyülgən səhnədə. Bəs mən? Yaxşı, qaydacıyıq bu söhbətə. Bu arada Dinamik Yapı Memarlıq və Dizayn şirkətini bir daha vurğulamaq istəyirəm. Hörmətli xanımlarımız, bilirəm ki, evin təmiridir, dizaynıdır. Bütün bu işlərlə siz daha çox maraqlanırsınız, deyən ki, kişilər.
Ona görə siz öz həyat yoldaşınıza sadəcə olaraq ünvanı söyləyə bilərsiniz. Hal-hazırda ünvanları, telefon nömrələrini bizim ekranlarımızdan da görürsünüz. Gəlsin bu dinamik yapının memarları sizin evinizi də ürəyiniz istəyən kimi, sizin zövqünüzə uyğun təmir etsinlər, dizayn etsinlər. Qoy sizin də evinizə qonaqlar gələndə məhz sizin zövqünüzdən danışsınlar, məhz sizin səliqənizdən danışsınlar. Hal-hazırda Dinamik Yapı Memarlıq və Dizayn şirkətinə aid olan video çarxı birlikdə izləyirik. Hər bir insan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq, komfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı, keyfiyyətli işimizlə daim xidmətinizdəyik. Və davam edirik, hörmətli tamaşaçılarımız. Bugün ümumiyyətlə Azərbaycan mədəniyyətini xarici ölkələrdə təbliğ etmək. Sözsüz ki, bu hər bir kəsin arzusudur. Əgər bu insan doğrudan da özünü Azərbaycan incəsənətində, Azərbaycan mədəniyyətində görürsə, onun bir mənalı şəkildə, hətta belə deyərdim, bu borcudur. Çünki sənəti təkcə öz ölkəndə, öz tamaşaçıların arasında paylaşmaq yox, xarici ölkələrə aparmaqsa. Məsəl üçün, Zöhrə xanım, bu barədə nə düşünürsünüz? Zöhrə elə kim gündə xaricdədir? O aydın məsələdir. Yəni, indən sonra bir konsert təşkil eləmək və yaxud tək yox, ola bilər ki, bir neçə müğənni ilə birlikdə, hə Aslan? Valla mən son dəfə İsraildə olmuşam, Xayfa şəhərində tək getmişdim. Bir də qarmon çalan Aydın Əliyevlə. Çünki o dəstə oradan var idi, sintezator idi, klarnet idi. Bu konsert idi yoxsa? Konsert idi və 2 mərtəbəli bir zal idi. Svetlana Nisanova təşkil eləmişdi. 2 mərtəbəli zal dolu idi. Başqa şəhərlərdən də mənim konsertimə gələn var idi. Mənim solo konsertim idi. Bu YouTube-da var. O qədər xoş təsir bağışladı mənə. Kommerçiski rus demişkən konsert idi. Mən pulumu aldım, gedmişdim. Aydındır. Amma ki, o qədər təsirli bir konsert idi ki, çox istərdim elə olsun. Musiqimizə olan marağı, sevgisi Bakıdan orada var idi, Bakıdan gedən yəhudilər. Bakıdan gedən yəhudilər əzbər bilirlər də. Bizim musiqilərimiz, xalq mahnılarımız əzbər bilirlər. Gözəl də qarşıladılar məni. Mən bilirsiniz, sevirəm. Düzdür, getsin mənimlə yanımda müğənni getsin. Amma mən özümü tərifləmək olmasın, tamaşaçılardan hamıdan üzr istəyirəm. Mən elə bir müğənniyəm ki, 4 saat canlı səhnədə oxuya bilən bir müğənniyəm. Artist tapanda yanında. Sizin səsinizdə Azərbaycanlıq var, o milli, doğrudan. Belə bir şey eləmək olar da, Zöhrə xanım, hə? Bir aktyor, bir aktrisa. Yəni, təkcə aparıcı kimi yox. Niyə? Monolog stand-upları ola bilər, çox gözəl. Bilirsiniz, elə idi ki, dedi ki, düzünü deyim də, pul azdır. Mən dedim, büdcə azdır. Yeni məsələ gəldi. Amma sponsor qəşən Yəni, Pət Natrini delitsə də, Pət Natrini delitsə ona görə 5 idi, 3-ə bölünmür. Mən elə bir müğənni deyiləm ki, deyim, gəlmişəm xarici ölkə, ay, mən 5 ulduz oteldə qalmalıyam. Xeyr, mən büdcəyə baxıram. Mən xalqı... Zöhrə xanım, siz elə müğənnisiniz ki, siz elə 5 ulduz oteldə qalmalısınız. Amma mən utanıram deyim, 5 ulduz oteldə qalım, nə bilim, axırana gətirsin. Onda deməli, bu işlərdə yenə gedib dayanır prodüserin vəzifəsində. Prodüser özü, biraz öncə biz deyirdik ki, yəni müəyyən müğənnilər var ki, onlar özləri üçün o əhatəni yaradılar. Əslində o əhatəni prodüser yaratmalıdır. Müğənninin komfortu, müğənninin bir ölkəyə gedəndə, bir şəhərdə rahatlanması. Çünki siz canlı ifa eləyirsinizsə, səsiniz yerinizdə olmalıdır. Çünki ən azından əsəbləşməməlisiniz. Rahat yatmalısınız, yuxunu almalısınız. Elə təşkilatçılar var ki, az qalır müğənni yataqxanaya aparır. Elə şey də var. Ona görə də müğənni tələb eləməlidir, öz müğənniliyini qorumalıdır. Gedib söhbət 5 ulduz qalanda çox gözəl idi. Amma 4 ulduz idi. Bilirsiniz, mən bir beşincisini siz gedəndən sonra götürürlər. Bir şey etiraf edeyim ki, doğrudan da Azərbaycanda sırf tanınmış o sənətkarlarda Zöhrə xanım, bu insanlar xarici gəldiyi zaman bunlar tələb eləmirlər ki, ay limuzin belə, nə bilim, 5 ulduzlu otel, nə bilim, biznes klass bilet. Amma bu təzə, simullə eləyən səhnəyə təzə çıxan müğənnilər, inanın Allaha, mən rastlaşmışam bundan da, bir spesifik göndərirlər ki, bunlar olmalıdır. Bunlar olmalıdır, bunlar şərtdir. Sizcə o səhv fikirdir? Bəli. Bilirsiniz nə üçün deyirəm mən? Xarici müğənnilərin praktikasına baxırlar.
təcrübələrinə baxırlar. Görürlər ki, onlar xarici ölkəyə necə edir. Deyirlər ki, yəni bu yolu biz də keçməliyik. Həmən müğənni ki, Ona görə də aparmır. Zöhrə xanım, həmən müğənni ki, Azərbaycanda gedir şou proqramında hansı 100 manat, 150 manata oxuyursa və onu biz dəvət edirik Avropada Azərbaycanlılar qarşısına çıxış eləmək üçün, çıxış elədiyi zaman o artıq şərt qoyanda, bu əlbəttə ki, Artıq sizə hörmətsizlikdir. təsir edir. Aydındır, mən sizə anladım. Bu arada, hörmətli tamaşaçılarımız, Baykan kombilərini bir daha sizin diqqətinizə yetirmək istəyirəm. Evlərimizin istiliyi sözsüz ki, bizim üçün vacib şərtdir. Xüsusilə, əgər evdə körpələr varsa, evin bütün tərəflərində eyni qaydada istilik olmalıdır. Çünki bu, birbaşa evdə ailə üzvlərinin məxsusi olaraq körpələrin sağlamlığı deməkdir. Bu istiliyi qazanmaq üçün Baykan sizə yaxından kömək eləyə bilər. Şəxsiyyət vəsiqənizi götürürsünüz, yollanırsınız Əhməd Rəcəbli 69D ünvanından. Sizdən heç bir arayış tələb olunmayacaq. Ürəyiniz istəyən istilik sistemlərini, yəni kombiləri, İstər Avropa istehsalı olsun, istər Türkiyə istehsalı olsun, alıb gətirirsiniz evlərinizə. Sizin də evləriniz ürəyiniz istəyən kimi istiliyi olsun. Telefon nömrələrini qeyd edin, zəhmət olmasa 012 465 2006, 055 265 6054, 051 485 1903. Əzizlərim, hal-hazırda video çarxları var. Gəlin birlikdə izləyək. Əziz müştərilər, Baykan sizə evinizi və ofislərinizi isidəcək kombi sistemlərini təklif edir. Unutmayın, ən etibarlı isidici yalnız Baykan kombisidir. Mağazalarımızdan dünyanın ən qabaqcıl Avropa və Türkiyə firmalarının məhsullarını əldə edə bilərsiniz. Yüksək servis, eyni zamanda çox sərfəli kredit şərtləri təklif edirik. Tək şəxsiyyət vəsiqəsi ilə banka getmədən xidmətlərimizdən kreditlə də istifadə edə bilərsiniz. Ünvan, Bakı şəhəri, Əhməd Rəcəbli, 69B. Davam edirik, hörmətli tamaşaçılarımız. Bilirəm ki, bu səhər bizim daimi tamaşaçılarımız üçün də bu danışdığımız mövzu ümumiyyətlə Azərbaycanda müğənnilərin daha yaxşı tanınması, onların konsertlərinin təşkil olunması. Bilirəm, sizin də hər birinizin pərəstiş etdiyiniz müğənnilər var, sənətçilər var, hətta sənətkarlar var. İstəyirsiniz ki, onlar bir konsert düzəlləsinlər və o ifaçının mahnılarını, repertuarını bütövlükdə dinləyəsiniz. İndi səhərlər bizim daimi tamaşaçılarımız, məsələn, Aslanı sevən, Zöhrə xanımı sevən tamaşaçılarımız baxırlar ki, aha, bugün səhər çağında mənim sevdiyim sənətçi oradadır. Baxım, uzağı 4-5 mahnı ifa edəcək. Amma konsertdə görürsünüz neçə mahnı, bütün repertuarınızı, hətta illərdən öncə ən populyar olan mahnılarınızı ifa edə bilərsiniz. Bunun üçün siz pərəstişkarları düşünməlisiniz. Onlar necə sizi düşünürlər, sevirlər, siz də onları. Bilirsiniz, mən Zöhrə xanımla indi reklam fasiləsində danışırdım. Bu günləri nədənsə əsl Azərbaycan milizmi olan səslər, tembrlar getdikcə itir, azalır. Yəni, biri özünü türkə oxşadır, biri özünü özbəyə oxşatdır, biri də... Amma bizim sandığımız, Nəsib Abdullayev yaxşı bir söz demişmədik, sizin musiqi incəsənət sandığınız o qədər tığ doludur ki... Sizin niyə deyirdi ki, Nəsibə bizdən deyil? Nəsibə özbək. Deyirdi ki, o qədər tığ doludur ki, siz heç yerdə axtarmayın. Öz sandığınız doludur, bura qədərdir. Amma indi Zöhrə xanımı dinləyəndə hiss edirdin ki, Azərbaycanlıq var səsdə. Millilik var. Və xaricdə belə səsləri daha xoşlayırlar. O 2-3 dənə sponsor kimisə cavan qızlar, ifaçılar fonogramma ilə mikrofonu arada bir belə tuturlar. Atırlar göyə mikrofonu, düşür yerə düşmür, bilinmir. Mikrofonu tutmağı bilməyən, yəni onu da dəvət edirlər. O da tamamilə başqadır. Amma əsl konsert, oxumağına qiymət verən konsertlər böyük konsertlər olur. Yəni, o başqa şeydir, bu başqa şeydir. Bilirsiniz, bir də Zöhrə xanım, nə maraqlıdır? Bugün bilirəm ki, tamaşaçılar üçün də bu maraqlıdır. Keçmişdə müğənnilər, yəni bizim sənət adamları, yəni o sənətkar tituluna qədər ki, gəlib çatırdılar. Onlara yəni bir prodüser kömək eləmirdi ki, düzdürmü? Yəni, az konsert var idi, ümumilikdə konsertləri təşkil edirdilər, dövlət səviyyəsində, dövlət konsertlərində administratorları təşkil edirdi. Amma bugün müğənnilər fikirləşirlər ki, aha, mən səhnəyə gəlirəmsə, mütləq şəkildə mənim yanımda bu işlərimi görəcək bir adam olmalıdır. Meyarlar mı dəyişib? Nədir fərqli? Çox dəyişib. Bilirsiniz, insanlıq da dəyişib, meyarlar da dəyişib. Şövkət xanım heç vaxt demədi ki, 5 ulduz oteldə qalım. Bax, onunla mən qastrol səfərlərində olmuşam, az konsertin vaxtında. Soyuq, otellər o vaxt soyuq olardı. Qışın soyuğunda donurduq, yayın istisində yanırdıq. Amma bir Şövkət xanım, Sara xanım, Rubabə xanım heç deməzdi ki, bu nə oteldir, bu nə yerdir.
Vallahi palçıqda, yağışda, elə vaxt olub Kolxozlarda, Mən safxozlarda. özüm kolxozda, safxozda konsert vermişik. Pambıq tarlalarında. Hətta mən eşitmişəm Şöhrət xanım idi, yoxsa Sara xanım idi, danışırdı ki, bir dəfə müsahibələrinin birində deyir, biz hansısa bir kolxoza getmişdik. Orada traktorlar vardı xüsusi, yan tərəfləri müəyyən yığım vaxtı açılırdı belə. Açırdılar deyir onu, üstünə xalçaları salırdılar, səhnə düzəldirdilər bizim üçün. Bəli, çox əziyyətimiz olub. Çox əziyyət çəkmişik. İndi İndikilər gözəl vaxta düşüblər. İsti restoranlarda oxuyurlar. Hardan gəlirlər səhnəyə onu da bilmirlər dəqiq. 2 yaşından oxuyuram mən dil açandan. İndikilər elə A deyən kimi əlifbanı bilməyənlər də çıxır səhnəyə. Əlifbanı düzgün deməyənlər müğənni olurlar. Evdən küsənlər, ərdən boşananlar. Çox qəribə bir... Zəhra xanım, birdən bir məkana düşürsünüz. Yəni, istər konsert olsun, istər el şənliyi olsun. Eyni məkanda o məkanı siz də paylaşırsınız o səhnəni. Həmən dediyiniz müğənnilərdə. Yəni, sizin ifanızdan sonra onları dəvət edirlər. Bir utanıbsa eləmirlər, belə bir üzlərində ifadə dəyişmir ki. Yəni, burada necə oxuyacam? Qabaqlar belə idi. Yəni, kim konserti bağlayır müğənni? Aslan deyir, Zəhra xanım tar olan yerinə. Düz deyir. Qabaq belə idi ki, müqtədir sənətkar konserti bağlayardı. Bəli. Amma indi mən baxıram zala. Aha. Mən heç vaxt deməmişəm konserti sonunda mən bağlayım. Çünki tamaşaçı yorulur. Ağıllı müğənni ortada oxumalıdır. 3-4 nömrədən sonra. Axıra qalanda tamaşaçı yorulur, qulaq da asmır. Zalın da yarısı boşalır. Məcburi oturur. Amma indi o ağcaqanad boyda müğənnilər var. Dava edir ki, axırda mən oxumalıyam. Baxırsan ki, bu boydadır. Əslində o tamaşaçıların zalda sona qədər oturmağı o xüsusi bir mədəniyyətdir. Mən bilirəm ki, aktyorlarımız hər zaman belə deyək, sevirlər tamaşaçılarını, alqışlayan tamaşaçıları, amma o xüsusi bir incəlikdir, xüsusi bir mədəniyyətdir. Ondan bilirəm, yəni müsahibələrimizdə görmüşəm ki, həmişə narahatçılıqlarını bildirirlər. Yəni 2 saat boyunca tamaşaya baxır bu adam, amma tamaşanın ki, final səhnəsi gəlir, paklona belə deyək də, sizin təbirlicə desək, çıxmalıdırlar. Hamı başlayır bir üzü o tərəfə, zaldan çıxmağa. Yəni o 5 dəqiqəni səbr eləyə bilmirlər ki. Yəni bu mədəniyyət, bunu aşılamaq lazımdır. Gəlsən ki, baş verəsən bir çox sağ deyirsən. Adamlarsa görsən heç kim yoxdur. Ancaq qolum ağrabadan, dostdan, tanışdan qalır. O da məcburlar keçim o səhət çağırır. Sağlamda. Ha, balam, hara götdün? 2 saat bu tamaşaya baxdın. 2 saat 5 dəqiqə bir düşüyə başımızı 5 kiloluk başımızı əyirdik. Başı əyir qaldıranda görür heç kim yoxdur. Bir dəqiqə. Mən 2 dəfə solo konsert vermişəm opera balet teatrında. Onda zalı böyükdür. Bəli. Çox qəribədir. 3 saat oxumuşam. Heç kəs tərpənmir yerindən. Axırda dedim ki, balam, ev eşik yoxdur. 3 saat da oxuyuram. Çox sağ ol. Özdə qış ayları oldu. Repertuarı dinləmək istəyirlər. Repertuardan çox şey asılıdır, bəli. Repertuardan, sonra ifadan, ansambldan çox şey asılıdır. Sultan çox gözəl söz dedi, kontingent məsələsi. Yəni, müğənni üçün, aktrisalar, teatrın özü üçün də hər zaman müsahibələrində aktyorlar da qeyd edirlər ki, kontingent olanda o tamaşa, onsuz da teatr canlıdır. Yəni, teatr bir başqadır. Teatrın heç nə ilə oxşarlığı, bənzərliyi yoxdur. Teatr ayrı bir aləmdir. Dramaya gedəndə kövrəlirəm. 13 gəlində. 13 tamaşada gəlində. Məmnuniyyətlə. Vaqif Səmədoğlu'nun generalın son əmri. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bilirsən niyə kövrəlirəm? Məmnuniyyətlə. Müqtədir sənətkarları görmüşəm orada. Ələsgər Ələkbərov, Hökümə Qurbanova, Fatıma Qədiri, Barat Şəkins. İndi nə bilim. Doğrudan gəlin də 13. İndi də var. İndi də var. Yəni ən azından gedib o səhnədən Nürəddin müəllimi var idi dişinlər. İsmail müəllimi görürük. O dövrlərdə olmayıb. Yox, bu dərəcədə yox. Bu dərəcədə yox. Gəlsən. Biz həmişə Mamanı götür gəl. Gələrəm. Özü də ki, Mehriban xanım, birinci sıra. Mən onu qeyd edeyim ki, bizim Səhər Çağının kollektivi, biz Lider Televiziyasının Səhər Çağının kollektivi, biz kollektiv şəkildə teatr tamaşalarına gedirik. Gəlsin də pajazda, buyurun. Ayın 13-cü günü hazırlaşın onda. Yusuf müəllim, biz məmnuniyyətlə ayın 13-də Azdramiyaya tamaşaya gedəcəyik. Və bu arada əzizlərim,
Mən bir daha Elmi Tibb Mərkəzinin adını çəkmək istəyirəm, vurğulamaq istəyirəm. Bir neçə həkimimizin də adını çəkmək istəyirəm. Əzizlərim, uşaq həkimi, belə deyək, pediatr, yaxşı bir pediatr axtarsaz Fikrət doktora müraciət eləyə bilərsiniz. Və hər zaman bizim proqramlarımıza gəlir Türkanə xanım, yaxşı terapevtdir. O da Elmi Tibb Mərkəzində fəaliyyət göstərir. Əgər ürəyinizdən şikayətiniz olsa, kardioloq Aynişan xanıma müraciət edə bilərsiniz. Hal-hazırda isə sizinlə bərabər Səda İnformasiya xidmətinə ayrılacağıq. Azərbaycanda və xaricdə baş verən ən son yeniliklərdən xəbər tutmaq üçün izləyirik xəbərləri, daha sonra maraqlı söhbətimizi davam etdiririk. Sağlamlığınızı Elmiyyət Tibb Mərkəzinə və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tipli aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Самое святое это честь. Умереть гордо без стона это здесь. Горцу самое святое это честь. Bade bade candide, Zurikin şirindide. Ay bade bade candide, Zurikin şirindide. Душа по росту гор. Здесь живут те, кто как горы твердый год. На Кавказе говорят, без смерти месть. Извините, только защищая честь. На Кавказе говорят, без смерти месть. Извините, только защищая честь.
bade bade kandide Duri dil şirindide Hey bade bade kandide Duri dil şirindide Kandide Zuri dil şirindide Hey bade bade kandide Zuri dil şirindide Zuri dil şirindide Hey zuri dil şirindide Təşəkkür Aslan Hüseynov. Çox sağ olun. Aslanın ən yaxşı xüsusiyyəti odur ki, Aslan bir anda elə ki səhnəyə çıxdı, bir 30 saniyə müddəti də kifayətdir ona ki, bütün belə deyək tamaşaçıları ələ almağı bacarır. Bu hər müğənnidə yoxdur. Müğənni var ki, çox gözəl görünür, həddindən artıq gözəldir, gözəl xanımdır. Səhnəyə çıxır, mahnı da oxuyur, amma hamı bax beləcə oturur, dinləyir onu. Çox sağ olun. Bəli, düz deyir, biz belə. Valla bəzi belə, mən dediniz, mən də deyəcəm. Valla bir də baxırıq ki, verilişlərə gəlirlər, yəni ki, hamı baxır da. Elə, bilsən elə bir ki, lom udublar. Makiyajdan gəliblər, hə? Yox, nə olub be? Yox, amma çıxandan sonra baxırsan ki, bu tamam, elə burada da oldu sadə. Yəni, mən beləyəmsə, mən Azərbaycandan qollayıcı elə. Hə? Lazım gələn yerdə mən də istəsəm belə lom da udaram, belə oturaram. Vəssalam. Mevlanənin çox gözəl bir sözü var. Deyir ki, ya olduğu kimi görün. Var da. Və buyam, mən buyam. Mən kimdə yaşadım? Bu arada, əzizlərim, Elmi Tibb Mərkəzinin bir daha adını çəkmək istəyirəm. Hörmətli tamaşaçılarımız, səhhətinizlə bağlı bir probleminiz varsa, buyurub müraciət eləyə bilərsiniz. Mən xüsusilə fizioterapiya şöbəsinin adını çəkmək istəyirəm. Çünki qış aylarında bizim, belə deyək ki, valideynlərimizin çoxunda beldə, kürəkdə ağrılar olur. Buyurun, müraciət eləyin. Tez bir zamanda zəli terapiyadan və iynə batırmadan istifadə edə bilərsiniz. Video çarxları var. Gəlin birlikdə izləyək. Biz Elmət klinikasında yüksək səviyyəli cərrahi əməliyyatlar aparırıq. Yəni, düz bağırsaq əməliyyatlarından babasıyla əməliyyatıdır, düz bağırsağın çatıdır, düz bağırsaq fistulalarıdır. Hansı ki, bu əməliyyatlar, qabaqlar, yəni köhnə metodlarla olunurdu. Xəstələr uzun müddət ağrıdan şikayət edirdilər, uzun müddət iş qabiliyyəti bərpa olunmurdu. Hal-hazırda biz elədiyik əməliyyatları yeni lazer metodu ilə əməliyyatlar eləyirik. Əməliyyatdan sonra xəstə bir gündən sonra xəstəxanamızdan çıxaraq heç bir ağrı hiss eləmədən gedir və bir həftə 10 gün müddətində iş qabiliyyəti bərpa olunur. Sonra biz öd hissəsi əməliyyatlarıdır, qaraciyər yolları əməliyyatlarıdır, sonra bağırsaq əməliyyatlarıdır. Hansı ki, bu əməliyyatları indi çox yüksək səviyyədə müasir metodlarla, alətlərdən istifadə eləyirik. Endoskopik cərrahiyə yüksək səviyyədə bizim klinikada istifadə olunur və xəstələrin deməli, öd kisəsidir, uşaqlıqdır, bunları vaginal olaraq uşaqlığı biz çıxardırıq. Uşaqlıq yolunun plastik əməliyyatları gedir, yüksək səviyyədə gedir və qansız üsulla uşaqlıq sallanmasıdır, uşaqlıq yolunun sallanmasıdır, sonra sidik hissəsinin sallanmasıdır. Bunların setka qoymaq şərti ilə əməliyyatlar aparılır və xəstələr bir həftə 10 gün müddətində iş qabiliyyəti bərpa olunub, işə çıxırlar. Davam
Davam edirik əzizlərim. Bugün doğrudan da maraqlı bir mövzu ətrafında mən hörmətli qonaqlarımızla söhbət edirəm. Bilirəm ki, sizin üçün də maraqlıdır. Hər bir sənət insanı istəyir ki, bütün o istedadını çılpaqlığı ilə tamaşaçıya çatdıra bilsin. İstər bu aktyor olsun, aktrisa olsun, istərsə də müğənni olsun. Yəni bunun işi bundan ibarətdir. Mən bütün ürəyimdə nə arzularım varsa, mən onu sizlərə çatdırmaq istəyirəm. Və bu işdə bütün sənət adamlarına mütləq şəkildə bir istiqamət verən insan lazımdır. Bax, o istiqamət verən insan da adlanır prodüser. Bizim qonaqlarımız söylədilər ki, Azərbaycanda bu yöndə hələ ki inkişaf gedir, hələ ki bizim prodüserlərimiz hazırlanır, dünya təcrübəsindən öyrənirlər. Yəqin ki, gələcəkdə bizim... Allah qismət eləsə mənə qocalım, mən hasa ilə gəzəcəm, hələ prodüser inkişaf eləməyəcək. Məsələn, bir müğənninin, biraz öncə elə biz maraqlı bir söhbət edirdik, hörmətli tamaşaçılarımız, bir müğənninin xarici bir ölkəyə getdiyi qastrol səfərində repertuarını dinləyirlər, sevirlər, amma bir xırda nüans var. Bizim sənət adamları bu barədə danışıblar, sizə çatdırmaq istəyirəm. Həmən ölkənin öz dilində bir mahnı ifa eləmək. Məsələn, Vaxtan Kikabidze niyə bizə xoş gəlirdi? Gəlib çıxırdı bizim səhnəmizə bir bəri baxı, öz şivəsində, öz ləhcəsində oxuyurdu. Amma biz o mahnını necə sevirdik, düzdür? Eləcə də bizim... Zeynəb xanımın özü hara gedirdi, orada Rəşid müəllimin özü, düzdür? Hindistana gedərdilər, Hind dilində, Yaponiya. Yəni, bu praktika yaxşı praktikadır. Bugün istifadə olunurmu? Yəni, bizim müğənnilər ingilis dilində şəxsən mən oxuyuram, hara gedirəmsə, əzbərləyirəm. Bu yaxınlarda Hindistanda bir baxdı siz video... Baxmadı və biz onun burada təqdimat elədik. Və orada səhnəyə 46 ölkədən hamı çıxdı. Mən çıxdım, Hind dilində salamlaşdım. Namaste. Yaxşı qarşılanır, düzdürmü? Gördünüz də videoda necə. Sonra elə canlı oxudum. Meşair to nahi magere hasi. Zal partladı da, alqışı. Yəni, bunlara xoşdur başqa millət. Elə bizə də elə. Məsələn, Sarı Gəlini Latviyadan oxumuşdum. Mən çox xoşum gəlmişdi. Yaxşı nüansdır. Yəni, bundan istifadə eləmək yaxşıdır. Deyil. Yox, deyiləsi, yəni, əlbəttə, çoxdur. Sadəcə bizdə, məsələn, Azərbaycan müğənniləri xaricə gəldiyi zaman, Avropasına, Amerikasına istəyirlər. Yəni, mən hərdən zarafat arasında deyirəm ki, vallahi elə müğənni var ki, bir ay qalır, ikinci ay qayıtmaq istəmir Bakıya. Axırda aeroportu güclə yola salır ki, çıx gedir işvə gücvədə də. O qədər sevirlər ki, istirahəti, o qədər qonaq, xaricdə yaşayan Azərbaycanlılar o qədər qonaqpərvərdirlər ki, mən buradan bütün dünyada yaşayan Azərbaycanlıları salamlayıram. Bu dəqiqə dünyanın hər bir yerindən baxırlar, bizə izləyirlər. Var olsunlar ki, yəni bizi izləyirlər, Lider kanalına baxırlar və doğrudan da... Və onlar da Azərbaycanlılara çox dəstək olur, yəni müğənniləri deyək də. Mən şəxsən çox dəstək olur. Avropada konsertlər təşkil elədiyim zaman, valla Azərbaycanlılarımız hamı zənglər eləyirlər ki, Sultan bəy nəsə lazımdır, nə kömək eləyək. Valla çox xalqıma, Azərbaycanıma, bizim əlbəttə çoxlu qeyrətli oğlanlarımız, qızlarımız... Biz hardayıqsa sözün əsl mənasında biz Azərbaycanlıyıq və bir-birimizə dəstəyik. Allah bizi dünyaya çox görməsin. Amin. Bu arada Dinamik Yapı Memarlıq və Dizayn şirkətini bir daha diqqətinizə çatdırmaq istəyirəm. Əzizlərim, siz də istəsəz ki, sizin eviniz klassik üslubda, modern üslubda, yeni üslublardan istifadə olunur. High-tech belə bir üslub var, art deko var, çox maraqlı üslublardır. Evlərinizi yenidən təmir etdirmək istəsəz, dizaynını əl gəzdirmək istəsəz, buyurun müraciət edin. Telefon nömrələrini diqqətinizə çatdırıram. 012 569 25 73 055 788 47 83. Qoy sizin də evləriniz ürəyiniz istəyən kimi zövqünüzcə olsun. Hal-hazırda video çarxları var. Gəlin birlikdə izləyək. Hər bir insan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq, komfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı, keyfiyyətli işimizlə daim xidmətinizdəyik. Hörmətli tamaşaçılarımız, mən Elmət Klinikası haqqında bir daha sizə məlumat çatdırmaq istəyirəm və Elmət Klinikasında fəaliyyət göstərən laborator, belə bir şöbə var. İstənilən analizlə müraciət eləyə bilərsiniz həmən bu laborator şöbəyə. Check-up analizlərindən keçə bilərsiniz. Ümumiyyətlə, Elmət Klinikası bayramlarda mütləq şəkildə aksiyalar keçirir, endirim aksiyaları keçirir. Hər zaman müraciət eləyin və ümumilikdə, yəni bizdə belə bir adət var ki, biz xəstələndiyimiz anda son mərhələdə dünən ilə bizim
bizim proqramımızda cərrah Elman Əzimov buradaydı. Qeyd edirdi ki, son mərhələdə müraciət edirlər bizim pasiyentlərimiz, amma belə deyil. Mütləq şəkildə check-uplardan keçmək lazımdır. Əgər ailə üzvlərinizi həqiqətən də sevirsinizsə, dəyərləndirirsinizsə, çox yox, ildə bir dəfə, 2 dəfə buyurun Elmet klinikasına və check-up müayinələrdən keçin. Əzizlərim, təşəkkür edirəm bütün bunlara görə Elmet klinikasının həkimlərinə və rəhbərliyinə və əzizlərim, hörmətli xanımlarımız, aerobutrumbalar haqqında da məlumat verim sizə. Aerobutrumbalar doğrudan da bizim evimizin ideal təmizliyini qoruyan Amerikadan Azərbaycana gətirilmiş cihazlardır. Buna görə Elşən müəllimə dərin təşəkkürümüzü bildiririk. Sadəcə olaraq sizin hər otağınızda 20-25 dəqiqə işləyir, heç bir işıq sərfiyyatı yoxdur. Qapıları açıq qoyursunuz, bu otağı təmizlədikdən sonra digər otağınıza keçir və ən əsası bizim xanımlarımız çox əziyyət çəkirlər. Dizlərini qoyurlar yerə və xalçanın üzərini təmizləyirlər. Çünki xalçanın xovları arasına saçlar ilişir, allergenlər, tozlar qalır. Təmizləmək çox çətin olur. Ən bahalı toz soranlar belə bunu yaxşı təmizləyə bilmir, amma aerobutrumbalar bunun öhdəsindən asanlıqla gəlir. Hər bir xanıma aerobutrumba lazımdır. Ona görə hörmətli bəylərimiz xanımlara hədiyyə almaq istəyəndə aerobutrumbadan gözəl hədiyyə yoxdur. Hal-hazırda isə video çarxlarımız var. Sağlamlığınızı Elmet Tibb Mərkəzinə və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tipli aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. Toz və allergenlər bizi əhatə edir. Evimizi hər gün yığışdırmaq istərdik. Gündəlik işimizin çoxluğundan bu asan deyil. Elə isə əmr edin bunu sizin əvəzinizə iRobot 800 seriyası etsin. Bizim standart robotumuz daha da mükəmməl oldu. Yeni effektiv yığışdırma sisteminə malik olan Rumba 800 seriyasını təqdim edirik. Yığışdırmanın keyfiyyətini maksimum çoxaltmaq üçün güclü hava axını və soğurma sistemini tətbiq etdik. Rumba 805 dəfə daha güclüdür. Yun fırça rezin fırça ilə əvəz olunmuşdur. Bu da daha çox tük və allergenləri toplamağa imkan yaradır. Rumba allergiyə həssas olan və ev heyvanları saxlayanlar üçün əvəz olunmazdır. Siz evdə olmadıqda belə evinizi hər gün yığışdırır və təmizliyi təmin edir. Bir toxunuşla işə düşür, işini bitirdikdən sonra bazaya dönür. Davam edirik, hörmətli tamaşaçılarımız. Ümumiyyətlə, Azərbaycanda hal-hazırda ölkəmizdə hər bir sahədə həm xaricə inteqrasiyamız göz önündədir, görünür, həm də xaricdə işləyən və öz işinin mütəxəssisi olan, ustası olan insanların, təcrübəli insanların Azərbaycana cəlb olunması var ki, müəyyən sahələrdə onlardan öyrənmək. Çünki gör-götür dünyasıdır, hər kəs bir-birindən mütləq şəkildə öyrənir. Məsələn, teatrlarımızda bildiyimiz qədərincə xarici dövlətlərdən rejissorlar dəvət olundu, o rejissorlar burada tamaşalar qoydular. Ümumiyyətlə, bunun bir yaxşı effekti oldu mu Mehriban xanım? Gəldi rejissor. Mən düz o tamaşada oynamamışam, amma effekt verir, niyə verməsin? Mən istəyərdim daha belə tanınmış rejissorlar gəlsin xaricdən, gözəl bir tamaşalar qoysun. İstəyərdim, mənim istəməyimlə deyil ki. Yəni, maraqlı olar da bir aktrisanın başqa bir xarici bir rejissorla, onun təxəyyülü tamamilə başqadır, onun qoyacağı tamaşa başqa. Ayrı seçkili salmasalar, rejissor gəlir, seçər, özü seçər. Neysə, mən deməsəm ürəyim partlayar. Keçək özümüzkinə. Keçək özümüzkinə. Təbii ki, bu axırıncı, indi sual verə bilərsiniz ki, nə tamaşa oldu. Bizdə təbii ki, Ramiz Həsənoğlu rejissor. Mənim müəllimimdir, icazənizlə Ramiz müəllimə salamlar biz də salamlayırıq. O, Vaqif Səmədoğlu, Allah rəhmət eləsin. Ölməmiş, o bizim gəldi, tamaşamıza da baxdı, öz fikirlərini dedi və çox razı qalmışdı, yüksək səviyyədə oldu tamaşa. Oradan da indi mən dəvət edirəm sizi, gəlin baxın, bəlkə siz mənə başqa şey deyəsiniz, bilmirəm, amma faktdan danışıram ki, gözəl tamaşa alınıb. Mənim oynadığım generalın son əmri Vaqif Səmədoğlu, rejissoru da Ramiz Həsənoğlu. Və ondan əlavə də mən oynamışam İbsinin Zoran Deputat, Jane obrazında oynayıram. O da yaxşı bir tamaşadır və tamaşaçılar gəlir, bəyənir.
Mənim iki oynadığım tamaşalar budur. Hal-hazırda. Çox gözəl. Mən çox istəyərdim ki, ümumiyyətlə biz hər zaman Lider televiziyası olaraq, səhər çağı xüsusilə proqramı olaraq teatrlarımız, ümumiyyətlə mədəniyyət sahələrimizin təbliğatçısı olmuşuq. Hər zaman tamaşaçılarımıza söyləyirik ki, mütləq şəkildə teatrlara getmək lazımdır. Hətta getmək lazım deyil, bu mütəmadi getmək lazımdır. Övladlarımızı aparmalıyıq, çünki teatr mədəniyyətdir, mədəniyyətdir və mədəniyyət olaraq da qalacaq. Və hörmətli tamaşaçılarımız, yenə mən qayıdıram prodüser məsələsinə. Prodüser və müğənni. Əslində bu insanlar bir-biri ilə yola getməyi bacaran iki insandır ki, birlikdə yola çıxırlar. Bunun başqa söhbəti yoxdur. Kimin nazını daha çox çəkir? Prodüser dözməlidir. Bildim sualı. Məncə dünya arenasında elə bir qanun qayda var ki, prodüserin müğənnilər kaprisini dözməlidirlər. Çünki bəli, müğənnilər dünyada prodüserlərdən asılıdır. Amma Azərbaycanda tam başqa cürdür. Azərbaycanda sadəcə müğənnilərin prodüserlər, yəni mən prodüserləri demirəm, distaşyanlar deyirsəm daha yaxşı olar. Belə deməyək, xətirənə deyək, köməkçiləri deyək. Yox, elə mən dediyim elə. Distaşyan ifadəsini mən bəyənmirəm. Yəni köməkçiləri yəni onlardan asılıdırlar. Yəni burada biz heç kimi bir yəni bu olan bir faktdır, yəni reallıqdır. Buna danmaq mümkündür. Hər halda bu sizin fikrinizdir. Mən də razıyam. Biz də hər bir qonağımızın fikrinə hörmətlə yanaşırıq. Bəli, prodüser gərək nazını çəkən müğənni. Müğənni incəsənət adamıdır, əsəbi olur. Müğənni canlı ifa eləyir. Bəli, o düzgün fikir deyil Sultanım. Amma dünya arenasında belə bir qanun yoxdur. O sırf Azərbaycandadır. Dünya arenasında dünya səhvdir. Ay balam, olmaz ki, ikisi də bir-birinə hörmət eləsin. Başa düşmə. Bilirsiniz niyə, nədən irəli gəlir? Mən bir söz deyim də. İndi bilmirəm, mənim yenə də bu öz fikrimdir. Lap belə tanınmış prodüser də olsa, məsəl üçün, pul qazandıracaq o müğənni. Bizim belə bir şeyimiz var da, bir müğənni biraz populyardırsa, vəssalam, deyir ki, sən mənim şotuma pul qazanacaqsan. Bax, bu sözü deyəcək. Birinci o söz, bəli, o deyəcək ki, sən kimsən, mənə görə pul qazansın, belə deyəcək. Başa düşdünüz mü? O biraz görməmişlikdir. Mən şəxsən deyim də sizə, elə müğənnilər var ki, köməkçilərini karyerası dayanacaq da. Köməkçilərini qoymurlar o otağa girsin ki, harda özü oturub məsələn söhbət edir. Mən həmişə köməkçimi birinci gətirib otururum, çay iç, görürəm utanır, qabağına yemək də qoyuram. Amma görürəm ki, o da bir şey deyil. Sonradan mən neçə köməkçi dəyişmişəm. Görürəm ki, o da insan xarakteri asıdır. Nə qədər insan bilirsiniz necədir? İnsanlar var ki, ona hörmət eləyirsən, o elə başa düşür ki, sən ona borclusan. Prodüserlik sənəti böyük bir sənətdir. Böyük bir, necə deyim, böyük dünya aləmində də böyük bir məktəbdir. Sadəcə Azərbaycanda əfsuslar olsun ki, bu çox bir vəziyyətə, pis vəziyyətə gətirir. Bunu yavaş-yavaş inkişafı olacaq yəqin ki. İnşallah o gün olsun bizdə də bir kurslar, işləsinlər, o gəlməsinə də bu pis vəziyyətə. Yəni, bax, necə dünyadakı prodüser müğənniyə pul qoyur, promotion edir, reklam edir. O gün olsun elə bizim ölkədə də elə bir şeylər Allah qoysa olsun. Və biz də necə deyər, mən çox istəmişəm onu eləməyə. Sadəcə elə bir müğənni tapa bilməmişəm. Yəni, cavan, gənc kadr ki... Sıfırdan başlayasınız. Çünki yoxdur. Niyə? Bir-birlə bizim müsabiqələrimiz var, bir-birlə bizim istedadlı gənclərimiz var. Gəlin, yox deməyək, mən sizə razı deyiləm. Valla biz... İstedadlı çox gənclərimiz var. Qoy deyim, bilirsən niyə? O istedadlar qalır kənarda. Bax, gedirlər, məsələn, yapışırlar. Çünki o qədər yaxşıdır, onu Zöhrə xanım, sən də təsdiq elə. O qədər gözəl səsli olan uşaqlar var ki, Allah haqqı onları götürsələr, dünya özlə tanınarlar. Çünki onlar gedir, yapışırlar tanınmışdan, 2-3 dənə mahnı oxuyub tanınıb, vəssalam, Prodüseri götürə bilər də, prodüseri... Səslər çoxdur, amma fərqli səs yoxdur. Yəni, bilirsiniz, qabaqları Zeynab xanım, Nisa xanım, Brilliant xanım, bunları dinləyəndə bilirsən ki, bu Brilliant xanım dadaşır, səsinlə tembrlə. Bu bilirsən Zeynab xanım, bu Rəşid bəlidir. Amma indi eyni tipajda tembr, eyni tipajda ifa, nə bilim, o... Mahnılar da bir-birinə bənzir, elə bir inkubatordur mahnılar. Səs hamıda var, səs hamıda var. O gərək seçilə səs. Bilirsiniz, siz dediniz ki, prodüser sıfırdan götürüb bir müğənnini inkişaf elətdirməlidir. Siz bugün Azərbaycanda bir gənci, yəni o dediyimiz kimi səs var, lap 1000 səs olsun, içindən var, seçilən səs, fərqli səs var.
onu götürüb inkişaf elətdim. Yəni buna qadirsiniz, Mən bunu sizə eləyə bilərsiniz. bugün- Amma mən demirəm Azərbaycan və yaxud da Azərbaycanın ətrafındakı qonşu dövlətlərdə populyar olsun. Dünya miqyasında, dünya arenasına çıxacaq bir müğənni. Mən sizə bir açıqlama verim. 2007-ci ildə mən Elza xanımı təzə tanıyanda Respublikamızın gözəl müğənnisi, bəstəkarıdır, gözəl insandır. Biz ailəvi dostuq. Bəli. O insanla mən ilk ünsiyyət yarananda işləyəndə, fəaliyyət göstərəndə, o hələm o qədər də Azərbaycanda populyar deyil idi. Biz onu Avropada konsertlərini müxtəlif təşkil elədik və gördük ki, effekt verir. Effekt verir. Sadəcə bizim müqaviləmiz var idi. O müqavilə bitəndən sonra artıq biz hər kəsin öz yolu ilə, öz işlərinə davam elədi. Yəni bəlkə də biz onu işləsəydik, bugün valla tam səmin edirəm ki, dünya arenasında çıxaracaq bir müğənnidir. Siz gəncsiniz, cavansınız, enerjilisiniz, Avropada yaşayırsınız. Deməli, siz bugündən sonra da Azərbaycanın hər hansı bir cavan müğənnisi ilə bu işi gedə bilərsiniz, bu yolu gedə bilərsiniz. Uğurlar arzulayırıq sizə. İşlərinizdə uğurlar. Artıq 31-dir, yəni o qədər də cavan demək olmaz. Yəni, Təşəkkür edirəm bugün proqramımıza gəldiyinizə görə. Zöhrə xanım, sizə başda təşəkkür edirəm. Çox sağ olun, sabahınızı bizimlə bərabər açdığınıza görə. Mənim sürprizim var deyə. Sürpriziniz olacaq inşallah. Sizin ayın 13-də mütləq şəkildə bizi Xahiş gözləyirsiniz. edirəm, Özü də biz gələndə Səhər Çağının kollektivi ön cərgələrdə. Xahiş edirəm. Çünki biz paklona qalan tamaşaçılardanıq. Tez zalı tərk edən tamaşaçılardan deyilik. Sona qədər, hətta o məxmər pərdələr bağlanana qədər biz zalı tərk eləmirik. Yəni mədəni sivil İndi tamaşaçılardanıq. gəlməsiniz nə olacaq? Yox, elə söhbət yoxdur. Çünki dəfələrlə biz bütün tamaşalara getmişik, bizi dəvət ediblərsə. Asan sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. İfalarınıza görə. Sizə isə uğurlar diləyirəm. İnşallah arzuladığınız kimi, doğrudan da bu nadir sənətdir. Az insanlar bu sənətlə əsl, yəni bu sənətlə əsl məşğul olan insanlar. Uğurlar diləyirəm ki, hər hansı bir Azərbaycanlı müğənninin vaxt olsun, məhz sizin sayənizdə dünyada tanınan bir müğənniyə çevrilsin. Bu arada hörmətli tamaşaçılarımız, geyim üçün təşəkkürlərimi bildirmək istəyirəm. X Lady mağazasına əzizlərim, hörmətli xanımlarımız, əgər siz də gözəl, yaraşıqlı, dəbli geyinmək istəsəz, 20 yanvar dairəsində yerləşən X Lady mağazasına müraciət edə bilərsiniz. Mağazanın rəhbərliyinə şəxsən Təxminə xanıma, Lalə xanıma, Xəyalə xanıma təşəkkürümü bildirirəm. Buyurun, siz də gəlin və zövqlü, dəbli geyinin. Bir daha təşəkkürümü bildirirəm. Və əzizlərim, son olaraq mən istəyərdim ki, kiminsə mahnısını dinləyək. Zöhrə xanım. Bəs mənim sürprizim qalacaq. Sürpriziniz olacaq. Proqramımızdan sonra hələ bütün günü biz bir yerdəyik. Zöhrə xanım, doğrudan mən çox istəyərdim ki, əslində siz doğrudan da Səhər Çağının təkcə Səhər Çağını yox, bizim kollektivimiz sizi sevir, bu başqa lider televiziyası sizi sevir, amma sizin sevilən tamaşaçılarınız var. Bir konsert sizdən mütləq şəkildə istəyərdik. Nə vaxtda söz verə bilərsiniz Zöhrə xanım? Bax, bugün lider televiziyası vasitəsilə. Mütləq şəkildə buna prodüser lazımdır mı üstə Lazımdır. Qardaşım, Sultan təşkil müğənni edir. var, konsert istəyir, tamaşaçı var, pərəstişkar var. Niyə də eləməyəsiniz? Bəlkə burada bir söz verəsiniz. İnşallah mən bu sizin efir vasitəsilə bütün həmkar dostlarıma, başda Zöhrə xanım, Mehriban xanım, Asan bəy olmaq şərti ilə çox sağ olsunlar ki, bugün belə bir xoş gündə mənlə bir yerdədirlər. Var olsunlar, Lider kanalına sonsuz minnətdaram. Biz sizə təşəkkür edirik. Siz nə demirsiniz ki, ayın 7-si konsertiniz olacaq? İnşallah may ayında Allah qoysa. İnşallah, inşallah. Harda qaldı gəlmədin şirin sözlü dilbərim.
bəlkə heç düşmürəm yadına gülüm, bəlkə heç düşmürəm yadına gülüm. Ay yetiş sevgilinin dadına gülüm, səndən ümidimi üzə bilmirəm. Yetiş sevgilinin dadına gülüm, səndən ümidimi üzə bilmirəm. Üzə bilmirəm, üzə bilmirəm, mən bu ayrılığa dözə bilmirəm. Dözə bilmirəm, dözə bilmirəm, mən bu ayrılığa dözə bilmirəm. Səndən ümidimi üzə bilmirəm. Qara gözlü dilbərim, gülər üzlü dilbərim, harda qaldı gəlmədi şirin sözlü dilbərim. Qara gözlü dilbərim, gülər üzlü dilbərim, harda qaldı gəlmədi şirin sözlü dilbərim. Qara gözlü dilbərim, gülər üzlü dilbərim, harda qaldı gəlmədi şirin sözlü dilbərim. Qara gözlü dilbərim, gülər üzlü dilbərim, harda qaldı gəlmədi şirin sözlü dilbərim.